10 noyabr bəyanatından sonra Qarabağda zərərsizləşdirilən 3 erməni hərbiçisi Prezident İlham Əliyevin humanizm siyasətinə uyğun olaraq azad edilib. Bu barədə Kalibr etibarlı mənbələrə istinadən məlumat verir. Azad edilən Robert Vardanyan, Samvel Şuxyan və Seyran Tamrazyan Rusiya sülh məramlarının rəhbəri Rüstəm Muradovun müşayiəti ilə Bakı-İrəvan hərbi təyyarəsi ilə İrəvana aparılacaq. Araşdırma zamanı həmin şəxslərin erməni hərbi qulluqçuları olduqları təsdiqlənsə də, onların cinayətkar fəaliyyətlərdə, o cümlədən Azərbaycan hərbiçilərinin və mülki şəxslərinin ölümü və xəsarət alması ilə nəticələnən hərbi əməliyyatlarda iştirakı müəyyən edilməyib. Təəssüf ki, Ermənistan Azərbaycanın nümayiş etdirdiyi yüksək humanizm siyasətinə oxşar prinsiplərlə cavab vermir. Ermənistan hələ də Qarabağdakı minalanmış ərazilərin xəritələrini təqdim etmir. Bu minalar mülki şəxslərin və hərbi qulluqçuların ölümünə, ağır yaralanmasına səbəb olur. Həmçinin Ermənistan 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş 4000-dən çox Azərbaycan vətəndaşı barədə məlumat vermir. Onların əksəriyyəti öldürülüb və kütləvi qəbristanlıqlarda basdırılıb. Həmin məzarlıqlardan biri Kəlbəcər rayonunun Başlıbel kəndində aşkar edilib.